Balakən şəhərinin qullar kəndində həyətyan ev satışa çıxarılır. Ev kənd sertinin yaxınlığında yerləşir, yəni qlavlı yoldan trassanın təxminən bir 250-300 metr aralı bir məsafədədir. Soldakı köhnə evdir, gördüyümüz normal evdir, həyətində 20 yeşə navesi var. Navesin yeri betondur. Qaz xətti çəkilmişdir navesdə. Navesin baş tərəfində hamamıdır. Evin yan tərəfində meyvə bağıdır, hər cür meyvələrdən əkilmişdir. Torpağı 16 sotdur. Torpaq səviyyəsindən 4 pilləkən hündürdə tikilmişdir. Hal-hazırda evdə yaşayış yoxdur. Mətbəx kimi istifadə olunmuş. Qaz xətti, işıq xətti, su xətti işlək haldadır. Üç dənə geniş otaqlardır. Gördüyünüz kimi girəcəkdə iri enli prixozudur. Yəni evin barları möhkəmdir. Təmirə ehtiyac var. Qeyd etdiyim kimi kənd sərhədinə yaxın bir ərazidə yerləşir. Bunlar kənd sərhədinin arxa tərəfinə düşür. 16 sot həyətyan torpağı var. Gördüyünüz satışa çıxarılan ev kupçalıdır. Materyal qaydada alqı-satqı edərək 16 sot torpaqla evi əldə edə bilərsiniz.